Bulgaristan'ın paytaxtı Sofya'da yeni yetmə taekvandoçuların dünya çempionatında iştirak edən idmançılarımız vətənə qayıdıb. Heydər Əliyev Beynəlxalq Hava Limanında onları idmançılar və ailə üzvləri qarşılayıb. İlk dəfə olaraq qızıl medal vətənə gətirdik. Bu bizim demək olar ki ilk məqsədimiz idi. Gedəndə də demişdim ki çalışacaq, tarix yazaq. Şükür buna da nail olduq. Avropa ölkələri arasında yeganə qızıl medal da Azərbaycan qazandı. Əlbəttə ki, bu bizim üçün çox uğurlu bir nəticədir. 14 yaşlı idmançı Mehdi Budağlı yeniyetmələr arasında Azərbaycanın ilk dünya çempionu olan taekvandoçusu kimi tarixə düşüb. O, Kanada, Avstraliya, İsrail, Fransa, Moldova və Özbekistandan olan rəqiblərinə bütün raundlarda qalib gəlməyi bacarıb. Yarış biraz asandıydı, amma rəqiblərimə heç bir raundu vermədim. 2-0'da özüm götürdüm raundların hamısını. Qarşıda Avropa çempionatı gözləyir, biz noyabrda ora hazırlaşacaq. İnşallah yer tutarıq orada bir komanda. Qeyd edək ki, təmsilçilərimiz çempionatda 1 qızıl və 3 bürünc medal qazanıb.